Son zamanlarda sosial şəbəkələrdə blogerlərin nümayiş etdirdikləri ağciyər təmizləmək üçün nəzərdə tutulan müasir cihazlar sağlamlıq üçün təhlükəsizdirmi? Bu sualın cavabını Azərbaycan Tibb Universitetinin ağciyər xəstəlikləri kafedrasının müdiri Dosent Rafiq Bayramov cavablayır. Sağlam insanlarda ağciyərlərin təmizlənməsi üçün hansısa bir aparata avadanlığa ehtiyac yoxdur. Çünki ağciyərlərin özünün özünü təmizləmək xüsusiyyəti var. Mukosiliar clearance dediyimiz bir xüsusiyyət də mövcuddur ki, bax, o öz-özünü təmizləyir. O ki, qaldı xəstələrdə, müxtəlif bronx ağciyər xəstəliklərində, təbii ki, bu və buna bənzər müxtəlif cihazlar, müxtəlif vasitələr var. Məsələn, daha geniş istifadə olunan, bizdə də daha çox dəbdə olan bu açıq ürək əməliyyatlarından sonra ağciyərlərin açılmasına və təmizlənməsinə nail olmaq üçün 3 top deyilən triflu o şarikləri üfürüb ya tərsinə çevirib, sorub onları qaldırmaq, yəni ağciyərlərin ekskursiyasını və özünü təmizlənməsini yaxşılaşdırmaqdan ötürü olan vasitələrdir. Qeyri-adi bir şey deyil bunlarda. Sadəcə ağciyərlərin ekskursiyasını, hərəkətini və alveolların özünü təmizləməsini, orada olan sekresiyanın, ifrazatın xaric olmasını asanlaşdırmaqdan ötürü olan bir vasitələrdir. Çünki adi halda sakit tənəffüs zamanı alveolların təxminən 4-dən 1-i fəaliyyət göstərir. Qalan 75% qeyri-aktiv və fəaliyyətsiz formada qalır və həmin alveollarda da müəyyən qədər qeyri-aktiv olduğu üçün siqaret çəkənlərdə mənfi ekoloji faktorların təsirindən, yəni havanın çirklənməsi, iş şəraiti, müxtəlif bronx ağciyər xəstəliklərində o halda eksudatın və yaxud da ki, irinli eksudatın toplanması halları ola bilər alveollarda və bunun təmizlənməsi üçün bu və buna bənzər olan vasitələrdən və yaxud da müxtəlif fizioterapevtik üsullardan yanaşı olaraq əsas ehtiyatrop müalicənin, yəni törədən səbəbin aradan götürülməsindən yanaşı, bərpa müalicəsi kimi bu və buna bənzər üsullardan da istifadə eləmək olar. Yəni, qeyri-adi bir şey deyil, belə tövsiyə olunan və hamı istifadə eləsin, ağciyər təmizləsin deyən bir şey deyil. Xatırladaq ki, davam edici öskürək, bəlğəm çıxarma, qan tüpürmə, nəfəs darlığı, ürək çaşmazlığına bağlı ayaqlarda şişmə, sinədə tıxanma, xırıltılı nəfəs kimi simptomlarınız varsa, ağciyər həkiminə, yəni pulmonoloqa müraciət etmək vacibdir.